Rinoplastika burun formasını değişmek için icra olunan estetik ameliyattır. Rinoplastikanın iki növü var, açıq və qapalı. Açıq üsul və qapalı üsulun hər birinin özünə görə üstünlükləri var. Lakin son illər rinoplastikada artıq qapalı qoruyucu texnika daha çox yaygındır. Qapalı rinoplastika eyni zamanda qoruyucu rinoplastika deməkdir. Burunun daxili kəsiklərindən icra olunur, dəridə heç bir kəsik izi və çapıq toxuması qalmır. Qapalı rinoplastikada iki növ texnika var, push-down və let-down. Bu, artıq pasiyentin individual olaraq burun quruluşundan asılı olaraq seçilir. Qapalı rinoplastikanın üstünlükləri açıq rinoplastikadan fərqli olaraq burun anatomiyası tamlıqla qorunur, burun ucunu saxlayan əsas damar, sinir, bağ aparatı saxlanılır.